Kontrolleri göstereyim size ayrıca. Kontroller de Emxus firmasıdır. Yani alüminyum korpus tam olarak sudan korkmur. Yani su keçmesi mümkün olan bir şey değil. Radyatör tipinde düzelib, yani soyutması daha yaxşı olsun diye. Burada görsüz prokladkaları var bu hisselerinde, tam yani sudan korkmuyor. Bu hisselerde rezin silikon təchiz olunub, yani su için. Ve bütün kabeller bakın, kabeller bütün su keçirtmez kabeller, yani adi kabeller değil. Bu da qeyd edeyim ki, öz qiymətində fərq edir. Çünki adi kontroller başqa, yəni ucuzlu kontrollere baxanda qiymətdə bu fərq edir. Yəni bu kontroller tam su keçirtmez sayılır ve ona görürsünüz, bu çıxışları su keçirtmezdi. Ona göre məcbur bu xətləri də su keçirtməz olmalıdır. Yəni biri xətlər su keçirən, kontrolünü su keçirtməyən, yəni elənçi alınmır. Əgər bu kontroller dəstə varsa, yəni o deməkdir ki, bahalı kontrollerdir, su keçirtməzdir. Onunla bərabər sizə su keçirtməyən kabellər təhvil veriləcək. Bu kabellərdə də tam arxayın ola bilərsiniz. Yağışa düşsəniz belə bu kabellərdən radiom hissələrinə heç bir su keçməyəcək, heç bir problem yaşanmayacaqdır. Burada əsas kabellərdən birləşməsi başqa cürə alınmaz belə. Çünki mama papa söhbəti var burada. Yəni qırmızı qırmızıya oturur. Yəni burada qırmızı qarıya otura bilməz. Yəni mümkün olan şey deyil. Çünki belə bir şey var. Yəni bu sırf bura oturmalıdır. Bu da bura oturur. Bunlar da yəni su keçirtməzdir. Əlavə olaraq istəsəniz buranı izolentlə sarıya bilərsiniz. Yəni daha da praktik ve elverişli olsun. Bu kabeller hakkında danıştım size. Öbürsü videolarda size başka hisselerinde geniş məlumat vereceğim. Yani ruçkalarını da qeyd edə bilərəm. Burada ruçkaları da əyləc dəstləri, ruçkaları dəstəklərdir. Yəni alüminiumdur. Baxın, yəni əl tutan hissəsi çox möhkəmdir, qalındır. Yəni içi də doludur. Özü alüminiumdur və burada belə bir funksiyası var. Yəni siz əgər bu tormozu bastıqda buradan avtomatik bu kabel beyninə idarə olunur. Yəni beyindən avtomatik olaraq tormoz verdikdə avtomatik olaraq motoru söndürəcəkdir. Yəni belə bir funksiyası var hər ikisində. Hansı tormozu bassanız, yəni ya sağı ya solu, avtomatik olaraq motoru bu kontroller söndürəcək. Bu ruçkaları istəsəniz qoşdurmaya da bilərsiniz. Yəni elə bir önəm daşımır, öz ruçkaları qala bilər. Sadəcə tormoz verdikdə yəni bu həmən qaz dəstəyini, ruçkasını vurmayasınız. Burada elə bir şey yoxdur. Ola bilər 1-2 dəfə, 5 dəfə, yəni sizə çətin gələr. Sonra örgəşənəcəksiniz. Yəni elə bir problemli bir iş olmayacaq. Yəni elə bir problem yaşamayasınız.